44 günlük vətən müharibəsi nəticəsində torpaqlarını işğaldan azad edən Azərbaycan üçün Qarabağın iqtisadi inkişafı prioritet məsələlərdəndir. Qarabağın iqtisadi və investisiya potensialının investorlara tanıdılması məqsədi ilə bugün Bakıda 25-ci Beynəlxalq Biznes Forumu başlayır. Tədbirdə 30 ölkədən 500-ə yaxın xarici investor və iş adamının iştirakı nəzərdə tutulur. Azərbaycana investisiya qoyuluşu imkanlarına, xüsusilə də ölkəmizin kənd təsərrüfatı, sənaye, turizm sahələrində dövlət özəl sektor tərəfdaşlığına dair panellər, iş adamları arasında iki tərəfli görüşlər təşkil olunacaq. Əməkdaşlığa dair bir sıra sənədlər imzalanacaq. Forum noyabrın 17-sinə dək davam edəcək.